Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Paytaxtın Nəsimi rayonu Səməd Vurğun küçəsində baş vermiş silahlı insidentlə bağlı şok detallar üzə çıxıb. Adının çəkilməsini istəməyən mənbənin Global Info AZ-a verdiyi məlumata görə Brilliant Nicat kimi tanınan kriminal avtoritet hücuma məruz qalıb. Belə ki, killer Nicatı öldürmək istəyib, lakin güllələr hədəfdən yayınıb və oradakı təsadüfü adamlara dəyib. Brilliant Nicat isə ona açılan atəşdən yayına bilib. Hazırda onun hüquq mühafizə orqanlarının nəzarətində olduğu deyilir. Global Info AZ-ın əldə etdiyi məlumatda o da deyilib ki, hadisənin baş verməsinə səbəb qan davasıdır. Belə ki, 2022-ci ilin oktyabrında Nicat İstanbul'un Ataşəhər qəsəbəsində Emin Naxçıvanski kimi tanınan Emin Qasımovun qardaşı Elnur Qasımovu Tural adlı killer vasitəsilə öldürtdürüb. Bundan sonra isə Emin qisas almaq qərarına gəlib və Nicatı aradan götürmək üçün killer tutub. Killer martın 10-da sifarişi icra etmək üçün Nicatın olduğu ünvana gəliblər. Gerisi isə istimaiyyətə məlumdur. Məlumat üçün bildirək ki, hər iki tərəf mərhum kriminal avtoritet Rövşən Lankaranskinin klanının üzvlərindən olub. Onların arasındakı ədavətin kökü İstanbulda Oasis restoranının açılışında yaşanan insidedə gedib çıxır. Global Info AZ-a verilən məlumata görə orada hər iki avtoritetin arasında narazılıq yaranıb. Onların bir-birinə silah çəkdiyi deyilir. Lakin həmin vaxt hadisə yerində olanlar insidentin böyüməsinə imkan verməyiblər. Bundan sonra isə Nicat Emin'in qardaşı Elnuru sifarişlə qətlə yetirib. Emin Naxçıvanskinin hazırda Fransada həbsdə olduğu deyilir. Brilliant Nicatı qətlə yetirmək istəyən şəxslərin bugün Bakı-İstanbul təyyarə reisi ilə ölkəni tərk etmək istədikləri, lakin hüquq mühafizə orqanlarının keçirdiyi operativ əməliyyatla saxlandıqları açıqlanıb.